Nazirlər Kabinetinin ölkəmizdə koronavirusun qarşısının alınması məqsədilə tətbiq etdiyi xüsusi karantin rejimi davam etməkdədir. Lakin bütün bu tədbirlərə baxmayaraq, ölkəmizdə koronavirusa yoluxanların və ölənlərin sayı yenidən artmağa başlayıb. Mövcud durumla bağlı görəsən hökumət yoluxmanın qarşısını almaq üçün hansı tədbirlərə əl atacaq? Növbəti dəfə yenidən sərt karantin tətbiq edilə bilərmi? Qaydaların sərtləşdirilməsi ilə bağlı hər hansı konkret olaraq rəsmi açıqlama verilməsə də, epidemioloji vəziyyətin pisləşməsi bu məsələnin yenidən gündəmin əsas mövzusuna çevirib. İndiki vəziyyətlə bağlı Bakı sakinləri nə düşünür? Karantinin sərtləşdirilməsini istəyirlərmi? Yoluxmanın kəskin artması, ölüm hallarının çoxalması qarşısında hansı addımlar atılmalıdır? Musavat TV olaraq şəhərdə sorğu edib vətəndaşların fikirlərini öyrəndik. Qapanmaya tam getməyi mən düşünürəm ki, bu hazırki vəziyyətdə hər kəsə böyük zərbədir, insanlara, əlaxüsusdə ki, bu az gəliri olan ailələrə, yəni bu fərdi sahibkarlara, yəni bunlara böyük zərbədir. Mən düşünürəm ki, bu olmamalıdır. Biraz yəni insanları başa düşən addımlar olsa daha yaxşı olar. Tam qapanma yox, tam qapanma olmasına qarşıyam. Nələri, yəni iş yerləri açıq olmalıdır, insanlar gəlib gəlməlidir, restoran, kafe açıq olmalıdır. İnsanlar psixoloji əziyyət çəkir tam qapanmadan. Bir başqa bir metod düşünmək lazımdır, başqa bir vaksinasiyanı davam eləmək lazımdır, belə. Daha başqa yanaşma lazımdır. Əsas insanları marifləndirmək ki, insanlar hələ də maska taxmağı riayət eləmir, adicə gigiyenik şeylər. Yəni, bu həllə asan olan toplumun yanaşması ilə həll olası şeylərdir. Amma belə hər dəfə karantinlə insanları geri işsiz qoymaq, bu məncə həll deyil. Qapamaq çarə deyil. Yəni, artıq neçə dəfə, iki dəfə ya üç dəfə qapayıblar da. Yəni, saylar azalır, sonra yenidən artır. Yəni, bunun, belə deyim, yəni, gəlin belə baxaq da, siz əgər kafe, restoran, bu xırda işləyən, xırda biznes, yəni bunu bağlamaqla görün nə qədər insan belə deyək də, işsiz qalır. Yəni onların verdiyi o 190 manat yardımı da hamı ala bilmir, hər kəs ala bilmir. Yəni bütün bunları nəzərə alsaq, mənə gəlir ki, bu birbaş insanların belə deyək də, yaşayışına böyük zərbədir. Sərt karantin rejimi dövlətdən yox, bizim özümüzdən asılıdır, əhalidən asılıdır. Verilən o təbibin qayda qanununa uyğun olaraq hər kəs o göstərişi yerinə yetirsə, bu qədər də yoluxma sürətinin artmaz. Və sərt karantin rejimi də hamı işdən gücdən olur, məktəblər təhsil qalır, cəmaatın o sosial rifahalı, işləyənlər işləyə bilmirlər, günə muzd olanlar var, onlar hansı ki çörək pulu qazanmalıdır. Mən sahibkaram, yəni nizam küçəsində çalışırım. Bir ildir karantin müddəti olan vaxtdan bu yana, demək olar hər sezon biz yeni sezona uyğun yeni kolleksiya vururuq. Müəyyən vaxt keçəndən sonra yenidən karantin olur. Yəni hər dəfəsində biz məcburuq ki, mallar maya dəyərindən, dəyər dəyməz aşağı qiymətlərə sataq. Yəni artıq bu prosedur bir ildir bu şəkildə davam edir. Yəni bir ildən artıq müddətdə biz daim ziyan edirik. Yəni mən istəyərdim ki, bizim yəni dövlət böyükləri, məmurlar belə şeyləri də nəzərə ala. Birisi tək qapanma ilə olmur. Bunu planlı şəkildə eləmək lazımdır. İnsanları işsiz qoyacaq şəkildə yox. Yəni bu xəstəlik Çində başladı, amma demək olar ki, bu Çini heç təsir eləmir indi. Deməli, bunun daha məntiqli, daha uyumlu bir yolu olmalıdır. Dövlət sərt karantin rejiminə girməməli əslində belə. Yəni çünki sərf eləmirdi, çünki iş var, güc var, işləyənlər var. Yəni məncə məsləhət deyil. Sadəcə belə maska olduğu kimi elə karantin qaydaları olsa belə yaxşı olar. Sərt karantin yaranmasın. Amma məncə hər yer açılsa yaxşıdır. Cəmaat kasıbçılıq zad başlayıb, işləsinlər, eləsinlər, iş gücə başlasınlar. Məncə qutarsın karantin. Onsuz da sərt karantindir də demək olar. Maska ilə gəl, sonra açıq olmaz gəlmək, cüt-cüt olmaz gəlmək, restoranlara getmək olmaz, hərəsinin arasında 2 metrə olmalıdır. O elə sərt karantindir də, onsuz da artır. Cəmaat qalıb belə çörəyvay olub. Mən bütün dünya ilə danışıram. Heç vaxtı, heç yerdə belə şey yoxdur. Qarə belə lockdownlar var da, belə SMS bağlanma o düzgündür, mənə görə. Qorunmaq lazımdır, prosto və salam. Tərbi yoxdur, onsuz da bağlandı, bağlanmadı, aynı şey. Məncə ehtiyac deyil karantin. Yəni bayramlarda gördüyünüz kimi heç bir yəni çox yer bağlı oldu. Marşrutlar işləmir. Bəlkə ictimai nəqliyyat da işləmirdi. Amma yenə də hər gün artım var. Demək yəni nələrsə düzgün olunmur da.
Yani bunu təbii ki Səhiyyə Nazirliyindən daha yəni Səhiyyə Nazirliyinin əməkdaşları daha yaxşı fikirli oturub fikirləşməlidir. Onsuz da metro bağlayı avtobusla getmək mümkündür. Hamısı bir-birinin üstədir. Əgər tərk karantindirsə, onda avtobuslar çox açsınlar da cəmaat o bir-birinin üstünə minib getməsin. Bu məncə metroları açmalıdılar, çünki avtobusda sıxlıq çoxluqdur. Sıx olur millət, yaxın bilmirsən kim yəni nədir, nədir. Yəni metroları açıb az-az adam olsa daha yaxşı olar. Çəm avtobusda dolu millət. Hal-hazırda mən belə düşünürəm ki, ən çox yoluxma ictimai nəqliyyatda baş verir. Çünki insanlar səhərlər işə bel-belə gedirlər. Yəni bu avtobusların sayını artırmaq olar və yaxud da ki avtobuslar arası intervalı qısaltmaq olar və yaxud da metronu açmaq olar. Mən başa düşmürəm ki, yəni metro niyə görə bağlıdır? Yəni yoluxma hə deyirlər ki, artır. Dünyanın hər yerində metro açıqdır. Yəni bu insan sıxlığını azaltmağa xidmət edən bir vasitədir metro. Metronu azaltmaqla yəni virusu azaltmaq, yəni mən bir dənə bunu bizdə görürəm ki, yəni bu çıxış yoludur.